Azərbaycan Dövlət Aqrar Universitetində iqtisadiyyat yönümlü ixtisaslarda təhsil alan tələbələr bilik yarışında bir araya gəlib. Agrobiznes və İdarə Etmə və Aqrar İqtisadiyyat Fakültələri üzrə Tələbə Elmi Cəmiyyəti və Marketing Kafedrasının təşkil etdiyi elmi mübarizədə hər komandada 6 nəfər olmaqla 24 tələbə ən güclünü müəyyən etməyə çalışıb. İki mərhələdən ibarət yarışda təhsil alanlar onu test formasında olmaqla 35 tapşırığın ötəsindən gəlmək uğrunda biliklərini nümayiş etdiriblər. Suallara verilən cavabların düzgünlüyünü hər iki fakültəni təmsil edən müəllimlər qiymətləndiriblər. Şuşa ilinə həsr olunan Sabahın İqtisadçıları adlı yarışda suallara daha dəqiq və doğru cavab verən Tax Team komandasına Rəmzi Kubok təqdim edilib. Bütün yarış iştirakçıları isə fəxri fərmanla təqdim edilirlər. Bugün Şuşa ilinə həsr olmuş Sabahın İqtisadçı adlı yarışında Tax Team adı ilə iştirak etdik və birinci yerə çıxdıq. Suallar çox maraqlı idi və əsasən bizim 4 il ərzində keçdiyimiz fənləri əhatə eləyirdi. Açıqçası çox həyəcanlı idik, çox maraqlı idi və eyni zamanda da çox şəffaf keçdi. Tələbə elmi cəmiyyətimizin xətti ilə bu cür tədbirlər və yarışların keçirilməsi bizim universitetimizdə tez-tez baş verir və bu da o tədbirlərdən biri idi. Bugün bir çox tələbələrimizin iştirakı ilə 4 komandadan ibarət olan yeni bir yarış keçirdik. Yarışımız Şuşa ilinə həsr olmuş yekun bilik yarışı idi və tələbələrimizin çıxışları ilə çox maraqlı və intellektual bir yarışla nəticələndi. Bu kimi yarışlar bizə tələbələrin elmi və praktik biliklərini nümayiş etdirmək və qiymətləndirmək üçün əsas yaradır. Çünki iqtisad istiqamətləri üzrə təhsil alan tələbələr bu kimi yarışlar vasitəsilə həm də öz bildiklərini bu müddət ərzində əldə etdiklərini nümayiş etdirirlər. Biz də Aqrar Universiteti olaraq, Agrobiznes və İdarə Etmə Fakültəsi olaraq, Tələbə Elmi Cəmiyyəti olaraq ənənə halına alan bu kimi yarışları davam etdirmək əzmindəyik. Eləcə də universitet daxili statusdan çıxarıb Gəncədəki digər ali məktəblərinə tələbələrini belə yarışlarda görmək bizim üçün olduqca xoş olardı.